Mr. Yansan, thank you for Zana Yansan dəvətimi qəbul edib gəldiyiniz üçün təşəkkür edirəm. İlk öncə sizə Avropada media azadlığının vəziyyəti və jurnalistiyanın tərəkəssi ilə bağlı ümumi sual vermək istərdim. Hazırda jurnalistlərin üzləşdiyi tendensiyalar və problemlər hansılardır? Yeah, unfortunately, uh, even though that we live in countries that we would call democratic and where media freedom is Təəssüf ki, biz demokratik adlandırdığımız media azadlığının təməl sütunlarından biri hesab olunduğu ölkələrdə yaşasaq da, Avropada media azadlığının vəziyyətinin, həmçinin jurnalistlərin iş şəraitinin qənaət bəxş olmadığını görürük. Xüsusilə bəzi ölkələrdə vəziyyət heç yaxşı deyil. Biz hələ də jurnalistlərin həbs edildiyini Jurnalistlərin öldürüldüyünü və hökumətin jurnalistləri və medianı susdurmaq üçün məhkəmə sistemindən istifadə etdiyini görürük. Bütövlükdə demək o lazımdır ki, Avropa ölkələrində medianın vəziyyəti jurnalistlər üçün iş şəraiti çox qərarət baş deyil. To uh, repress uh, journalists and uh, media, so overall, uh, we have to say that uh, the situation of the media and the working conditions for journalists in, in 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 the European countries are very dissatisfactory. What would be your comment? When it comes to Azerbaijan, unfortunately, also here. we experience a government that is in different ways intimidating and also repressing journalists Azərbaycana gəldikdə biz təəssüf ki, burada da hökumətin jurnalistləri müxtəlif yollarla qorxutduğunu və susdurduğunu görürük. Zorakılıq jurnalistlərə qarşı zorakı hücumlar davam edir. 2021-ci ildə Azərbaycanda jurnalistlərə qarşı 250 hücum halının şahidi olmuşuq. Biz həmçinin jurnalistlərin iş başında izinləndiyinin şahidə oluruq. Azərbaycanda 48 belə hal qeyd almışıq. Beləliklə Azərbaycana gəldikdə diplomatik şəkildə desəm, Avropa Şurasının da dəyərləri olan media azadlığının təmin edilməsi, həmçinin jurnalistlərə ədalətli və layiqli iş şəraitinin yaradılması üçün xeyli təkmilləşdirilməyə ehtiyac var. Respecting also the values of the Council of Europe Uh, in order to have uh, media freedom and also to have fair and decent working conditions for for journalists Azərbaycan... Bu yaxınlarda Azərbaycanda media haqqında yeni qanun qəbul edildi. Bununla bağlı nə deyə bilərsiniz və ümumiyyətlə sizcə Azərbaycanda media azadlığının təşviqi üçün nə etmək olar? In your view what can be done to promote uh, media freedom in Azerbaijan? Well for sure uh, as as the rapporteur generally for for media and for Albetdə uh... ki, mətbuat azadlığı və jurnalistlərin təhlükəsizliyi üzrə məruzəçi kimi mənim işim ölkələrə nəzarət həyata keçirmək və hər də problemin olduğunu qeyd etmək idi. Hökumətlər isə bu problemin həllinə çalışmalıdır. Bizim Avropa Şurasında görəcəyimiz iş problemin həlli üçün hökumətlərə siyasi təzyiq göstərmək və bu problemləri gündəmdə saxlamaq ola bilər. Biz də Avropa Şurasında, AŞPA-da məsbu bunu edirik. Problemləri gündəmə gətirmək, hətta belə hökumətlərə problemin həlli üzv olarkən qəbul etdikləri Avropa Şurası dəyərlərinə hörmət etmək üçün siyasi təzyiq göstərmək. Biz Parlament Assambleyası çərçivəsində Avropanın müxtəlif media qurumları, jurnalist təşkilatları və digər qurumlarla birgə işlədiyimiz platforma yaratmışıq. Burada müxtəlif ölkələrdə baş verənlərlə bağlı Omunu məlumat almağa çalışır, problemləri, jurnalistlərə qarşı hücumları qeyd alırıq. Bu platformadakı məlumatlardan da istifadə edərək ölkələrə təqdim etmək üçün hesabatlar hazırlayırıq və orada hansı problemlərin olduğu, nələrin həll edilməli olduğu vurğulanır. For countries and say you have a problem, you have to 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 deal with it. So that's basically Uh, what we are doing and uh, and also can do And uh, I'd like to ask your uh, your opinion in aspan media azadlığı və jurnalistlərin təhlükəsizliyi üzrə mühazirəçisi kimi sizdən həm də cəzasızlıq məsələsi ilə bağlı soruşmaq istəyirəm. Jurnalistlərə qarşı cinayətlərin cəzasız qalması hansı mənfi təsirlər buraxa, hansı problemlər doğura bilər fikrinizcə? Is, uh, is Well it is a problem we see rising numbers of cases also with the human the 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 court of human rights on on these issues and actually also cases from from Azerbaijan. Bəli, bu problemdir. İnsan hüquqları məhkəməsində də bu məsələlərlə bağlı işlərin sayının artdığını müşahidə edirik. O cümlədən Azərbaycanla da bağlı bu cür işlər var. Həmçinin jurnalistləri dayandırmaq, tənqidi işlərinə mane olmaq üçün onlara qarşı məhkəmə iddialarından istifadə etmə hallarının sayı artmaqdadır. Biz Aşpada bu məsələ ilə bağlı hesabat üzərində işləyirik. Hesabatı təqdim edərək üç və ölkələrə problemin həlli üçün çağırış edəcəyik. Ümumilikdə biz tənqidçi jurnalistlərə qarşı həm fiziki hücumların, eyni zamanda onları dayandırmaq üçün müxtəlif hüquqi proseslərdən istifadə hallarında artım görürük. Təbii ki, məqsədimiz ölkələrə siyasi təzyiq etməklə buna son qoymaqdır. Um, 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 in uh, both attacks on uh, journalists but also using a different form for for juridical processes to to stop critical journalism and uh, it's our it's our goal to of course uh, in, bring this to an end by poli put political pressure on uh, on the the, crowd, the countries where where this is going on